Azərbaycanda İrəli İctimai Birliyinin təşəbbüsü ilə artıq ikinci dəfədir ki, beynəlxalq formatlı layihə olan Pechakucha Night Baku adlı tədbir keçirilir. Bu dəfəki Pechakucha Night Baku'nun mövzusu Vol 2-10 il adlanır. Bugün ikinci böyük tədbiri keçiririk və çox şadıq ki, Azərbaycan da artıq, Bakı da artıq bu tədbirin keçirildiyi 350 ölkə sırasına daxil olub. Mövzularımız hər zaman müxtəlif olur, müxtəlif sahələr toxunmağa çalışır və xüsusən gənclərin böyük marağına səbəb olur və bu dəfə də ən fərqli sahələrin ekspertləri çox qısa vaxt ərzində öz fikirlərini auditoriya kütləyə çatdıracaqlar. Eyni zamanda biz bu çıxışları, speechləri internetdə yerləşdirəcəyik ki, daha böyük kütlə həmin bu çıxışları dinləsin, onlardan ilhamlansın və ruhlansın. Spikerlər öz yaradıcılıq işlərini gənclərə göstərməklə yanaşı, bir çox aktual məsələlər barədə həmçinin xarici ölkələrə etdikləri səfərləri, elmi tədqiqat araşdırmaları, tələbəlikdə həyata keçirdikləri layihələri, hobbiləri, şəxsi kolleksiyaları və digər maraqları haqqında danışırlar. Hər bir çıxış 6 dəqiqə 40 saniyə davam edir. Çıxışlar bir-birinin ardınca davam edir. Azərbaycan 2020 formulu və gələcək indi başlayır mövzusunda çıxış edən Cəsarət Valehli gənclərlə öz uğur formulunu bölüşdü. Burada mənim ayrı-ayrı vaxtlarda dünyanın müxtəlif yerlərindən gəlmiş və çox önəmli insanların, personaların Azərbaycan gələcəyi ilə bağlı fikirləri və orada baş verən, belə deyək, pərdarxası məqamlarda bu baxışlara olan yanaşmalar və buna bağlı bir təqdimat formasında biz bunu bugün təqdim edəcəyik və 2020 strategiyası Azərbaycanın gələcəyinə qoyulan və indidən qoyulan bir kapitaldır və biz bu kapitalı gənclərlə formalaşdırırıq. Ən yaxşı Pechakucha Night tədbiri iştirakçıların qeyri-adi istedadlarının üzə çıxarıldığı, onların maraqlı ideyalarının nümayiş olunduğu tədbirlər hesab olunur. Burada iştirak edən şəxslər fərqli, lakin qeyri-adi bacarığa malik istedad sahibləri olur. Vol 2-nin mövzusu isə 10 ildir. 10 il niyə məhz 10 il? Çünki 2003-cü ildən 2013-cü ilə qədər Azərbaycanda baş verən dəyişikliklər, inkişaf, Avropa inteqrasiya və gənclərin fəallığı o qədər nəzərə çarpandır ki, bu gənclər içərisində böyük uğurlar qazanmış insanlar var və bu uğur qazanmış insanlar da öz uğur hekayələrini bugün digər həmyaşıdlarıyla bölüşəcəklər. Burada iştirak edən hər bir şəxs öz qeyri-adi bacarığını nümayiş etdirə bilər. Biz Azərbaycanın bunu yeni başlamışıq və belə gördüyümüz qədəri ilə cəmiyyətdə çox böyük maraq doğurur, müsbət maraq doğurur və əgər eyni tempdə davam eləsə, biz yəni ki, yaxın vaxtlarda dünya təcrübəli, dünyaca məşhur PKN spikerlərini Azərbaycana çağıracaq və beynəlxalq tədbirlər də keçirəcək, amma hələ ki, bizim təşkil etdiyimiz PKN tədbirləri lokaldır, Azərbaycan miqyasındadır və spikerlər də azərbaycanlılardır və çıxışlar da öz dilimizdədir. Amma daha böyük maraq yaracaq təqdirdə biz mütləq və mütləq beynəlxalq dünya səviyyəli spikerləri dəvət etməyi düşünürük. Azərbaycan Pechakucha Night tədbirləri keçirilən 171-ci ölkə, Bakı isə 535-ci şəhərdir. Bu tədbirin ölkəmizdə keçirilməsi üçün rəsmi razılıq 2013-cü ilin aprelin 25-də əldə olunub. Qeyd edək ki, Azərbaycanda ilk dəfə Pechakucha Night Vol 1 adı ilə baş tutub. Qeyd edək ki, Pechakucha Yapon dilindən tərcümədə söhbət etmək deməkdir. Pechakucha Night insanların öz fikir və ideyalarını geniş kütlə ilə bölüşməsi üçün yaradılmış bir platformadır. Tural Vəlimətov, Vüsal Vidadioğlu, Şöhrət Babayev, Yurt Xəbər.